Salam əziz qızlarım. Kanalıma xoş gəlmisiz. Bu gün martın 1-idir. Yaz gəlişini yavaş-yavaş bəlli eləyir. İnşallah bu aydan etibarən hamımıza düşərlə ay, düşərlə il olar. Başlayaq bugünkü işlərimizə. Demək, paltar var maşında atmışam, paltarlar yuyulur. Paltarlarımız yuyulsun inşallah. Günorta yeməyimə başlayacağam eləməyə. Demək qızlar, qərara gəldim ki, kükü eləyim. Mən belə göyərtini doğrayıram hazır kükü formasında, yəni nə böyük, nə balaca atıram buzdluğa. Sonra çıxarıb tuzunu, istiotunu, yumurtasını vur, ununu vurub qızardıram. Biraz içərisinə soğan doğradım. Baş soğan, tuz, istiot, sarı kök, yumurta, un. Bunları vurub qarışdırıb qızardacam inşallah. Duz əlavə etmək yazımdan çıxmışdı. Təzənə əlavə edib qarışdırdım. Kükünü müxtəlif formalarda edən var. Mən görmüşəm ki, məsəl üçün biz tərəflərdə kükünü doğrayırlar göyərtini, soğanla qızardırlar göyərtini, sonra üzərinə yumurta əlavə eləyirlər. Amma mən yoldaşım gündə belə görmüşəm. Yoldaşım da belə sevdiyi üçün belə elədim. Burda da çevirməyə çalışıram, inşallah ki bacararam. <laughs> Dağıdıb tökmədən. <laughs> Yeməyimiz hazır oldu qızlar, biz yedik. Yoldaşım işdən gəldi. Nəhayət ki, tripodum oldu mənimdə. İnşallah bundan sonra videolarımı rahat bir şəkildə çəkib sizlərə göstərərəm. Anam sağ olsun, anamın sayəsində ala bildim bunu. Çox sağ olsun Allah bütün valideynləri, analarımızı, atalarımızı, böyüklərimizi başımızın üstündən əks etməsin. Yoldaşım da qormağa çalışır tripodu. Görək necə bir şeydir. Demək qızlar, maraqlananlar üçün deyim ki, bu tripod, yəni birinci istədim ki, Trend yoldan zakaz verim. Trend yoldan da baxdım, düzdür, qiymətləri ucuz idi orada. Məsəl üçün bu biraz böyükdür, 33 sm litlidir, elədir işıq. Amma orada 26 sm-lik olan belə bir bu tutacağı ilə bir yerdə hardasa 26 manata başa gəlirdi. Yəni elə idi qiyməti. Amma onu zakaz verirsən, gətirirsən, karbu, bəzi qızlarımız bilir də, kar qoyada hardasa bir 25 manat belə çıxırdı. Yəni obşum gəlib gətirsəydim hardasa 55 manata qədər mən mənə gəlib çıxacaqdı. O da bilməyəcədim içindən necədir. Yəni qaytarmaq da mümkün olmur. Qatarsan da iki qat xərcin çıxır. Onun üçün internetdən araşdırdım. Yəni burada fürs münasib qiyməti olanını tapdım. Bunu aldım. Yəni pis deyil. Belə yəni çox da bahalı olan, bahalı deyil. Yəni ən ucuzunu götürdüm, amma hələ ki əlimdən yəqin ki tutar. İnşallah gələcəyində qismət olar, yaxşı sınaları. Boyu qızlar uzunluğu yəni 2 metrə qədər uzana bilir. Bir də o LED-i LED 360 dərəcə fırlanır. Bir şeyi bəyənmədim ki, LED-i çıxardıb yəni təkcə telefonun istifadə etmək olmur. Yəni bunun başqa firm firmalardan bəlkə də olanı var, amma bu firmanın yoxdur elə bir özəlliyi. Onu bir dənə sevmədim, amma qalan hər şey yaxşıdır, yəni Uzunlu bu hündürlüyə yaxşıdır, rahatdır. Bir də 3 dənə işığı var. Və gün işığı. Bir də biraz belə şəffaf işıqdır. İndi işıqları yandıracağıq, baxarsınız. Biraz özüm uzun uzad çəkdim ki, yəqin ki lazım olan qızlarımız olar, yəni axtarışda olan qızlarımız olar. Onun üçün fikir olsun deyə belə uzun çəkdim. thank you ini keçirəm yeməyimizi hazırlayaq. Yoldaşım məm hər gün işə yemək apardığı üçün məndən kartof pirəsi istədi. Mən də başlayım dedim, eləyim, indidən qoyum ki, rahat olum sonra. Demək, kartofları bildiyimiz kimi soyuruq, duzunu tökürük, su əlavə edirik. Mən belə eləyirəm qızlar, yəni soyub doğrayıb göyürəm ki o da tez bişir. Duzumu da əlavə edirəm. Onda dadı da yaxşı olur. Toyu, toyuq toyuq əti var idi. Onu da duz, istiot, bibər, sarı kök, hamsını vurub qarışdırdım. İndi isə keçək toyuqlarımızı qızardaq. Ruskaf imkan versəyər açır qazan qapağını qoyub üstü tavanın içinə qoymur imkan verilməşə yeməyimi bişirəm. apağını da örtürəm ki, toyuğumuz yaxşı bişsin. İndi isə keçirəm, qızlar, kartofumuz bişib hazır oldu. Onları əzəcəm. Yenə də duznu, istiotnu, hər şeyini vuracağam. Sonra qoyacağam dəm alsın. Az qovda, vəm qovda qoyacağam, dəm alsın. Duzunu bu arada biraz az vuracağam, çünki qaynatanda duz vurmuşdum. İndi isə keçdim. Baxım görüm toylumuz necədir, nə haldadır. Gördüyünüz kimi suyunu salıb bişmək istəyir. E, bu arada arxa fonda da yüz yarmahna oxuyur, fikir verməyin. Həmişəki halıdır. Desəm məmnun olacaq. Yenidən qapağını örtürəm. Qızarmağını gözləyirəm. Toyuq qızarır, qızardı çevirdim. O bir süzünür ki, o bir süzdə qızarsın. Sonra götürürəm, keçim kartoşkamızı bişirməyə. Və tabaya daha doğrusu qazana kərə yağ əlavə edirik. Ezdiyimiz kartofları qazana əlavə edəcəm. musterirəm ki yağla bərabər qovrulsun. Çaydanlıqdan da su tökdüm ki qapağını örtdüm. Biraz dəm alsın. Hazırımız hazır oldu qızlar. Qabımıza əlavə eləyirəm. Elədikdən sonra göstərəcəm necə soysun. Arabayadan sonra diye. Ay. İşimi bitirdim. İsteyirəm özümə biraz istirahat verim. Gəldə. Şokoladlı kofemizdən tökdüm. Üzərimdə süd var idi, kənd südüdür. Bu südü də əlavə edib qarışdıracağam. Mən südü tək içə bilmirəm qızlar. Üzəriyə kofeinə ya kakao olan belə qarışdırıb içirəm. Tək içə bilmirəm. Bir bloqunun yenə sonuna gəldik. Bu gün də etmişdimsə, sizlerle paylaşdım. Əgər sizə maraqlıdsa, bəyəndinizsə Bu vlogumu beğenmeyi unutmayın. Kanalıma abone değilseniz abone olun. İnşallah gelen güzel vloglarda, paylaşımlarda görüşürüz kızlar. Helalik.